Paytaxt Vaşinqtonda Azərbaycanlı rəssamlar Yavər Rzayev və Leyla Rzayevanın Könlüm Keçir Qarabağdan adlı sərgisi açılıb. Sərgi ABŞ-ın Qarabağ Fondu tərəfindən təşkil edilib. Əslən Ağdamdan olan memar və rəssam Yavər Rzayev deyir ki, sərgi haqda təklif alanda o uşaqlıq və gənclik illərinin keçdiyi yerlərə xəyalən səfər edib, yeni əsərlər yaratmağı düşünüb. Əskəran qalası, Cıdır düzü, Tərtər çayı, Qarqar körpüsü kimi rəsimlərdə Yavər Rzayevin xəyalında canlandırıb, rəngli boyalara köçürdüyü doğma mənzərələr göstərilir. Qarabağın təbiəti, muğam mənim ilham mənbəyimdir, deyə Yavər Rzayev Amerikanın səsinə bildirib. Nəsə yadıma düşdü bir xəyalımda, bir saniyənin içində uçdum Qarabağın üzərindən o şəkilləri gördüm oradan. Və fikirləşdim, mövzu Səməd Vurğunun 5 yaşından əzbər bildiyim bir şeirindən bir parça. Könlüm keçir Qarabağdan, gəh bu dağdan, gəh o dağdan, axşam üstü qoy uzaqdan, havalansı xanın səsi, Qarabağın şikəstəsi. Bu misralarla könlüm keçir Qarabağdan, xəyalım getdi Qarabağa və bir neçə gün oturdum eskizlərin üzərində işlədim. Başladım xəyalımla gəzməyə o torpaqları, uşaq vaxtında məktəbimizin pəncərəsindən gördüyüm Şahbulaq dağı, evimizin yanından 3 dəqiqəlik piyada yolda imarətdə Natavanın Pənaxan məqbərəsi, sonra Qarabağı Cıdır düzü fikirləşmək mümkün deyil, Əskəran qalası. Eskizlərin üzərində işlədim, sonra Qarabağ fondu ilə danışdım ki, bəs sərgi tamam yeni bir sərgi olacaq, bütün mövzu ancaq Qarabağ mənzərələri. Rəssam deyir ki, sərgidə nümayiş etdirdiyi əsərlərlə doğma yerləri Amerikalı dostlara göstərmək imkanı əldə etməsindən böyük sevincisi duyur. Yavər Rzayevin sözlərinə görə bu sərgidən sonra Qarabağ mövzusunda daha çox rəsim əsərləri yaratmağı düşünür. Bu mövzunu kitab kimi bağlayıb kənara qoymaq mümkün deyil. Ona görə ki, mən eskizlər üzərində işləyəndə o qədər ideyalar gəldi ki, onları bir yerə toplayıb qutarmaq mümkün deyil. Ona görə bu şəkillər hələ davam edəcək. Yəqin bu Qarabağ, könlüm keçir Qarabağdan silsiləli şəkillər arxası gəlir. Yəqin mən çox istəyərdim ki, bu sərgini Bakıya da aparaq. Heç olmasa bir neçə günlüyə Bakının bir qaleriyasında göstərməyə, öz həm vətənlərimiz də görsünlər. Ona görə ki, onların imkanları yoxdur gəlməyə bu tərəflərə. Və sərgini biz ora para bilərik. Yəqin biz belə bir proyekt üzərində işləyəcəyik və bütün sərgini yəqin Bakıda göstərəcəyik. Və bu sərginin arxası gəlir. Yavər Rzayev deyir ki, gənc rəssam Leyla Rzayevanın sərgiyə qatılması onu daha da həvəsləndirmişdir. Baltimor şəhərində yaşayan rəssam Leyla Rzayevanın əsərlərində təbiət mövzusu əsas yer tutur. O deyir ki, onun yaradıcılığı doğma Azərbaycan və Qarabağ, ha belə Amerikanın mədəni ənənələrindən qaynaqlanır. I think that my influence is not might not be as direct as Qarabağ mövzusunun o yerlərə xəyalən səfər etmədiyim üçün mənim əsərlərimə birbaşa təsiri olmasa da, lakin Qarabağın Azərbaycan mədəniyyətində oynadığı rol çox böyükdür. Mən Qarabağın təbiətinə, o torpağa heyranam və ailəm də Qarabağla bağlı olduğu üçün mən də bu torpaqla bağlılıq hiss edirəm. Mən özümü Azərbaycan və Qarabağın bir hissəsi hesab edirəm, deyə Leyla Rzayeva Amerikanın səsi bildirib. Azərbaycanlı rəssamlar əsərlərini Amerika Birləşmiş Ştatlarında dəfələrlə müxtəlif sərgilərdə nümayiş etdiriblər. Lakin həm Yavər Rzayev, həm də Leyla Rzayeva deyirlər ki, Vaşinqtondakı sərgi onlar üçün xüsusi əhəmiyyət daşıyır. Qarabağ Fondu və ABŞ-da fəaliyyət göstərən qurumlar və təşkilatların köməyi ilə sərgidəki rəsm əsərləri Birləşmiş Ştatların digər şəhərlərində, habelə Meksikada da nümayiş etdiriləcək. Fikrimdə həmişə Qarabağa qayıdıram. Xəyal məni doğma yerlərə, gənclik illərimin keçdiyi yerlərə aparır. Özümü böyük gələcəyə hazırladığım o yerlərə həmişə qayıdıram. Amma indi bunu yalnız xəyallarımda edə bilirəm, deyə Yavər Rzayev söyləyir. Vaşinqtondan Dilşad Əliyarlı, Emil Quliyev, Amerikanın səsi.